Bəli, bizim əməkdaşımız, Space TV-nin işçisi Namik. Namik, necəsən? Yaxşıyam, siz necəsiz? Namik, bizim kanallardan doğrula biləcəksən burada? Təbii ki, artıq doğrultmuşam, davam edirəm, indi daha yaxşı olacaq. Gözləyirik da, Namik. Bu, gəlmişsən əməlli buralara, sən nə, belə qalma-qal salmışsan. Yaxşı gedirəm, hə? Alınır. Görək də bu dəfə səndə necə alınır səhnədə. Səhnədə. Göstər özümü. Hər vaxtınız xeyir olsun. Artıq havalar qızıb, bizi də qızdırıb. Bəli, sərinləmək üçün düşmüşük meşələrin, dənizlərin canına. Ümumiyyətlə, mənə elə gəlir ki, biz insanlar yay aylarında meşədə heyvanlar üçün, suda da balıqlar üçün arzu olunmaz qaynana baldız kimiyik. Ki, yenə gəldi. Bəli. Ümumiyyətlə, mənim bu mövzu ilə, yəni yayda havaların qızması ilə bağlı bir neçə niyələrim var. Niyələrim ondan ibarətdir ki, niyə görə havalar iyun, iyul, avqust ayında qaynayır, qızır, amma bizim qanımız mart ayında qaynayır? Niyə görə yay aylarında sərinlənmək üçün dənizə, meşəliklərə üst tuturuq, amma mart ayında başqa yerə? Mən başqalarını bilmirəm. Mənim qanım elə yay aylarında qaynayır. Elə dənizə gedirəm, kimirəm, sakitləşirəm, çıxıb gəlirəm. Elə bir həftə bundan qabaq dənizə gedmişdim. Hə, hamı kimi deyə bilməyəcəm ki, rəngimdən hiss olunur. Yox, çünki mənim rəngim qaradır. Bəli, mən elə dünyaya zaqar kremi ilə gəlmişəm. Neysə, dənizə getdim. Normalda insanlar dənizə ailəsi ilə, yaxınları ilə, dostu ilə, sevgilisi ilə, rəfiqəsi ilə gedir. Mən dənizə iki eşşəklə getdim. Bəli. Deyə bilərsiniz ki, yəni eşşəklə dənizə getmək olar. Əslində, mən onların eşşək olduğunu bilmirdim. Çox sağ olsun, bizim ətrafımızda orada istirahat eləyən insanlar bunu mənə xatırlatdı. Ay eşşək bunu bura atmazlar. Ay eşşək tulkanı yerə atmazlar. Bəli, bəlkə də heyvanlara olan sevgim elə buradan yaranıb. Çünki onlar mənim dostlarımdır. Biz görmüşük ki, insanlar dənizə gedəndə biraz yemək yiyir. Biraz qumda uzanır, biraz dənizə girir, biraz zaqar alır. Amma mənim dostlarım elə hey gedəndən yiyir, atır, yiyir, atır. Bizim ətrafımızda istirahat eləyən insanlar da bunu görür və deyir və bizdən uzaqlaşır. Mənim dostlarım hər iki tərəfli ağırlaşır, həm yeməkdən, həm belə. Orada bir hadisə baş verdi. Hadisə ondan ibarət idi ki, mənim dostum uzanmışdı, salafandan üzümü çıxardı ki, yesin, salafanı fırlatdı havaya. Və salafan mənim qulağımın dibindən elə sürətlə hərəkət elədi ki, elə bildim ki, Formula 1 maşını mənim qulağımın dibindən keçdi. Sonra bir az keçdi, şap eləyib neysi yapışdı. Dedim, aha, maşın özünü saxlaya bilmədi, harasa girdi. Çöndüm arxaya ki, görüm bu nə səsdir. Gördüm, plyajda bir xanım belə uzanıb, salafan da yapışıb onun sifətinə. Xanım elə bil bir transformer oxşuyurdu. Xanım sifətindən... Bəli, xanım sifətindən salafanı götürdü. Elə bil ki, xanımın içində bir dənə ələskər daha yatmışdı. Xanım qayıtdı ki, kim elədi? Dayandı belə, xanım başladı sağ olsun, gözəl sözlər deməyə, söyüşlər söyməyə. Bildiyin xanım 1/15 litr yandırdı. Sonra xanım çöndü mənə ki, ay eşşək. Mən də çöndüm ki, xanım özü deyil, dostudur. Ümumiyyətlə, belə bir söz deyim ki, balıqlar ümumiyyətlə quruda yaşayıblar, mənə elə gəlir. Prosto biz insanların əlindən bezib, özdən atdılar dənizə. Balıqların yaddaşı əslində çox yaxşıdır. Balıqların yaddaşı var.
Sadəcə olaraq balıqları biz insanlar suda elə şeylərlə qidalandırırıq ki, onlar ümumiyyətlə bunu unutmaq istəyirlər. Yada salmaq istəmirlər. Və yaxud da unudurlar. İnanın ki, siz o balığı falçının yanına aparsanız, falçı 100% deyəcək ki, səni yedizdiriblər. Bir mahnı var, balıqların şahı ölüb dəryada. Mənə elə gəlir, siz hamınız eşitmişsiniz mahnını. Mənə elə gəlir ki, bu balıqların şahı elə-belə ölməyib. Görün, bu balıqların şahı bu suda nələrə, kimlərə, hansı söhbətlərə şahidlik eləyib ki, balıq dözməyib, girib dənizin dibində boğub özünü öldürüb. Mən gördüm ki, artıq burada biraz da qalsam zibilə düşürəm. Suyun altı ilə üzməyə başladım və bir 10 metr suyun altı ilə üzə-üzə getdim və nəfəsim çatmadı, çıxdım sudan. Və bir hava şarımı deyim, yoxsa lotqana üz-üzə gəldim. Əslində, diqqətlə baxanda nə hava şarıymış, nə lotqa imiş. Bu, bir xanımdır. Sadəcə olaraq suya naçino ilə girib. Naçino şişib, olub hava şarı. Xanımın əlində də bir açar var, amma son söz eşitdim, ardını eşitmədim. Xanım belə bir söz işlətdi ki, mənə xəyanət eləyə bilməsin, ölsün, ölsün, ölsün. Və açarı atdı dənizə. Bilmədim xanım kimi öldürdü, nəyi öldürdü. Mən ondan sonra başa düşdüm ki, bu dənizdə heyvanların azalmasının 50% səbəbkarı suyun çirklənməsidirsə, 50% səbəbkarı da biz insanların dənizə cadunu, bitini, zirini, ziblini atmasıdır. Axı siz bunu, bu açarı suya attınız. Bunu hansısa bir heyvan yem bildi, utdu. Ya bu heyvanın ailəsi dağıldı, ya bu heyvan öldü, ya bu heyvanda nəyisə öldü. Ümumiyyətlə, biz heyvanların azalmasına gətirib çıxarır. Sonda demək istəyirəm ki, istirahət eləyiriksə, biz təbiəti hiss eləyərək istirahət eləyək. Bu istirahətimizi nə təbiətə, nə də ətrafımıza hiss elətdirməyək. Təşəkkür edirəm. Təbrik edirəm, Namiqi. Sadəcə, bilsən, mənə maraqlı idi. Namiq, niyə zalı məcbur güldürmək istəyirdin? Bax, hər zarafatdan sonra pauzan verirdin ki, mənə əl çalın. Bəzi yerlərdən yadından çıxırdı. O şeylər çox yaxşı bir deyib. Yox, yadından çıxdılar. Yox, yadından çıxdılar, başqa idi. Amma çox var idi ki, hər zarafatdan sonra gözləyirdin ki, gülüş gəlsin. Sən zarafatları, yenə də deyirəm, keçən dəfə topdalayıb təpivin altına salmışdın. Qaqaşın patsos problemi olmasa, sən heç kim gülməyəcək. Bu almışlar sənədir. Bax, misal üçün də zarafatları bir sən qabartılı vermək istəyirsən. Sən onsuz da danışığını deyirsənsə, sözü deyirsən, orada zarafat varsa güləcəklər. Gördün, heç-heçilən yerdə özün bilmədən zal güldü, yenə də o gülüşün üstünə zarafatı dedin. Biz bunları əvvəlcə nəsəyinlə danışmışdıq ki, Namiq, böyük vermə zarafatı, oynama zarafatı, danış, söhbət elə, cəmaata o enerjini ötür. Ən ikincisi də o yedirtmək söhbəti var idi. Bizim yazdığımız zarafatlarda o yedirtmə açardan sonra idi. Açarı atır şeyə, sonra da balıq harasa getsə, deyəcəklər ki, sənə bunu yedirdiblər. Onda sənə bu şüphan olurdu. O da yaxşı idi ki, çox adam dənizə gələndə açarını itirir, onu gözləyirdim demədim. O, kiminsə açarını itirirdi, o, kiminsə bədbəxt edirdi. Enerji cəhətdən, misal üçün, mən misal üçün yenə də deyirəm də, gözlədiyim o 100%-in 15%-i aya var idi, aya yox idi. Yox, sən lap vicdansızdır. Yox, mən düzü deyirəm, öz komandamdır. Öz komandamdır. Yəni, öz komandama vicdansızlıq eləməsəm, başqalarına gələməliyəm onu. Yəni, sən də istəməzsən, yəni ki, siz uşaqlara o eləyəm. Digər koçlarına düşünür bizim Namiqin... Fikrim bu qədər. Çıxış haqqında. Elvin. Mən danışam, yaxşı. Danış da, sən üçün danışmış. Yox, mən üzr istəyəm, onu kəsməyəsən, danışıram. Yox, biz nəyə kəsmişik indi? Sən kəsdün də, da. Zarafı deyirəm. Sən kəsən, əvvət kəsmişsən. Hə? Obşu götürüb mənə orada. Xoşum gəlmədi Namiqin çıxışından. Açıq, yəni, 3-4 dən yerdə çox yaxşı zarafatlar elədi. Bilməm, səsim gəldi, əla zadı. Düşündürdü, amma güldürə bilmədi. Həyə düşündürdü də, yəni, mən belə qulaq astım ki, düz deyir həqiqətən. Belə bir problemimiz var. Hələ mən deyən, dünən niyə dənizə qalpıza uğratmışam. Problemimizi xatırlaqdı. Əlbəy, nə düşünürsünüz? Mən düşüncəmi ilə əvvəldən heç söz verməmişdən qabaq dedim deyəsə. Yəni, normal idi, amma biraz tam əks şeylər gözləyirdik də.
Onu görmədik, hə. Problemi tapıb, yaxşı problem tapıb. Hər kəsi düşündürən bir problemdir, amma o biraz onun sarkazmını tapmamışdı. Biraz ələmək lazım idi, hə. Satirasını tapmamışdı sanki. Səməndər Rızayev. Mən nə deyə bilərəm, Tərvan? Mənim bugünəm Namiqin çıxışıb səninlə yoxşuydu. Bir forumdur, gəlmişik forumda qoğasmağa ki, bəli, dənizə gedəndə özünüzü yaxşı aparın. Biraz özünüzü yaxşı. Amma onun içində yaxşı zarafatlar var idi, hansı ki, Ülvi dediyi kimi. Üstündən keçdin, biraz aksenti düz qoysaydın, məncə daha maraqlı vardı. Amma bəzi illərdə ümumiyyətlə, mən zarafat hiss eləmədim. Sən bir söhbət elədin. Mən sən... Boğurum, boğurum. Biz sən, yola salmasam, bunlar səni yiyəcəklə. Məncə biz arzu edirik Namiqə ki, dənizə gələndə və gedəndə eşşəyə nə yox, bizdən geçsin. Adamdan geçsin. Yaxşı olacaq, əşşəyə. Namiq, get dənizə hazırlar. Adamdan geçsin. Yaxşı dostlar arzu edirik.